Bu il fevralın 7-sinə təyin edilmiş Azərbaycan Respublikası Prezidenti seçkilərinə sayılı günlər qalır. Sumqayıt ərazisində fəaliyyət göstərən 45 sayılı Sumqayıt 4-cü seçki dairəsində seçkilərə hazırlıq işləri tam başa çatıb və bütün seçki məntəqələri səs verməyə hazır vəziyyətə gətirilib. Dairə Seçki Komissiyasının sədri Məhəbbət Məmmədova bildirib ki, komissiya seçki prosesinə start verildiyindən bu günə qədər öz işini Azərbaycan Respublikası Seçki Məcəlləsinin tələblərinə uyğun şəkildə qurub. Komissiyanın iclaslarında müzakirə olunan məsələlər barəsində müvafiq qərarlar qəbul edilib. Seçki komissiyasının üzvləri üçün kurslar, seminar, treyninglər təşkil olunub. Qeyd edib ki, seçicilər öz iradələrini 38 məntəqədə ifadə edəcəklər. 6 məntəqə web kamera ilə təchiz olunub. Dairə üzrə seçki siyahısında 51.458 nəfər qeydə alınıb. Onlardan 461-i ilk dəfə səs vermək hüququndan istifadə edəcək. Siyahıda 80 yaşından yuxarı 904 seçici var. Seçkilərin şəffaf və demokratik şəkildə keçirilməsi üçün bütün tədbirlər görülüb, məlumat güşələri hazırlanıb, deyə Məhəbbət Məmmədova əlavə edib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov bugün informasiya proqramı üçün.